Salam əziz izləyicilər, hər birinizi xoş gördük. Bugünlərim Novruz bayramının ən gözəl şirniyyətlərindən biri olan qozlu paxlava hazırlayacağım. Bunun üçün bizə lazımdır 1 kilo ağarmış, təmizlənmiş bizə qoz lazımdır. Bu cür və belə 1 kilo burada qozumuz var. Soba listində paxlavamızı hazırlayacağım. İndi əvvəlcə qozumuzu ləpə çəkəndən çəkək, hazırlayaq. Artıq ləpəmizi çəkəndən, ləpə çəkəndən çəkdim. Bax, belə dənə var. Bizim ləpəmiz alındı. İndi buna şəkər tozunu əlavə edim. Deməli, 1 kilo qoza 800 qram şəkər tozu əlavə edəcəm. Bir də vanil əlavə edim, hazırlayaq. Şəkər tozunu da əlavə etdik. Bizim bu qədər ləpəmiz alındı. İndi üzərinə 2 ədəd şəkərli vanil əlavə edirəm. Bir paçka. Buna da həll etdik qatandan sonra ləpəmizi bir kənara yerləşdirək, xəmirimizi hazırlayaq. İndi isə şərbətini hazırlayaq. Xəmirindən əvvəl şərbətini hazırlayacağım ki, şərbətimiz soysun, sonra xəmiri hazırlayaq. Şərbət üçün bizə 2 stəkan, belə stəkandan bir şəkər tozu lazımdır. 2 stəkan şəkər tozunu əlavə etdikdən sonra qazanımızın içərisinə stəkan yarım da bizə su lazımdır. 1 stəkan, bir də yarım. İndi biz şərbətimizi qoyuruq qaynamağa və qaynayan zaman içərisinə bir xörək qaşığı bal əlavə edəcəm, bir də limon. Şərbətimizi qaynamağa qoymuşam. Bizə bir ədəd limonun yarısı lazımdır. İçərisinə suyunu əlavə edəcəm xarımamaq üçün. Bir də bir xörək qaşığı belə xalis bal lazımdır. Xalis balla daha gözəl olur. Xalis bal olsa lap yaxşı olar. Yəni olmasa pezok baldan istifadə edə bilərsiniz. Ancaq xalis bal mümkün qədər tapsız lap yaxşı olar. İndi şərbətimiz qaynasın. Sonra limonunu, balını axıra yaxın əlavə edəcəm. Artıq şərbətimiz hazır oldu. İndi necə alındığını sizlərə göstərəcəm. İndi keçirəm xəmiri hazırlamağa. Xəmiri hazırlamaq üçün əvvəlcə bir qabın içərisinə 3 xörək qaşığı süd əlavə edirik. Bir çay qaşığının ucunda, bir çay qaşığının 4-də 1 hissəsi qədər. Çox az. Baxın, bu qədər. Maya əlavə edirik. Mayamız südün içərisində aktivləşsin. Bir xörək qaşığı şəkər tozu əlavə edirik. Südün içərisində şəkər tozu və bir xörək qaşığı üzüm sirkəsi əlavə edirik. Bu qədər üzüm sirkəsi əlavə edirik. Bunları bir-birinə qatıb kənarda mayamızın aktivləşməsini gözləyirik. İndi keçirik xəmirimizi hazırlamağa. Bunun üçün bizə lazımdır xəmirinə 150 qram ərinmiş kərə yağı. Dörd xörək qaşığı bizə xama lazımdır. Dörd bir xörək qaşığı xama əlavə etdim. 2 ədəd yumurta. Yumurtamızı da əlavə etdikdən sonra yağımızı, yumurtamızı, xamamızı belə qəşəng açırıq. Deməli, bunları bir-birinə yaxşı qatdıqdan sonra spatula vasitəsilə həmən o bayaqçı südlə olan şəkəri südümüzü də əlavə edirik həmən bu qarışımızın içərisinə və ununu əlavə edib xəmirimizi hazırlayırıq. Onu da qeyd edim ki, xəmirimizi tam
hazırlamamışdan əvvəl bir ədəd də şəkərli vanil xəmirimizin içərisinə əlavə edirəm. Daha da dadlı olması üçün. Paxlavamızın xəmiri hazırdır. Bizim belə yumuşaq, qəşəng xəmirimiz alınmalıdır. İndi xəmirimizi qoyaq, yarım saat dinlənsin, sonra hazırlayaq. İndi artıq xəmirimiz dinləndi. Xəmirimizi kündələrə ayırıram. Əvvəlcə 2 dənə böyük kündə edəcəm altına və üstünə etmək üçün. Qalanlarını balaca edəcəyik. Artıq xəmirlərimi kündələdim. 2 dənə böyük kündə etdim. Bir də belə kiçik kündələr etdim. İndi soba listində hazırlayaq. Görün necə olur. Böyük kündəmizi götürmüşəm 6 üçün. 6 hissəsinə böyük kündə etməliyik. Qalın olmalıdır ki, 6 yanmasın. İndi bunu yayaq, hazırlayaq. Artıq sobamızın, mən belə bir soba listim var mənim. Bu listimizin içərisinə yağlamışam. İndi kündəmizi yayıb yerləşdiririk listimizin içərisinə. Kündəmizi burayı yaydıqdan sonra üzünü yağlayırıq. Yağladıqdan sonra ikinci dənə də kündəni yayıb arasına ləpə tökmədən xəmirimizin üzərinə bir ləpəsiz yerləşdiririk. İkincinin də üzərinə beləcə hər tərəfli yağlayırıq. Sonra ləpəsini əlavə edirik. Yağlayandan sonra ləpəsini əlavə edirik. Hər tərəfinə beləcə qəşək yayırıq. Hamısını eyni qaydada beləcə inlə belə yayıb, yağlayıb ləpəsini əlavə edəcəyik. Artıq paxlavalarımızın hər birini beləcə yaydıq, yağladıq, ləpəsini əlavə etdik. Ən üst qatı ləpə töhmürük, onu da yayıb, yağlayandan sonra ən üst qat, o qalın qatımızı əlavə edirik bu listin üzərinə. Əziləyicilərim, artıq mən paxlavamın üzərini xətkeş vasitəsi ilə cızdım. Hələ kəsməmişəm. Eləcə izlərini salmışam. İndi mən bunu sobamıza yerləşdirirəm. Sobamızda xəmirin üzü bərkənəcən bir 10 dəqiqə, 5 dəqiqə durmalıdır. Sonra mən sobanın içərisindən çıxardıb, xəmirin üzü bərkənən sonra bunu kəsəcəm. İndi kəsdiyimdə sizlərlə paylaşacağım. Bunu belə etmək lazımdır ki, bunu xəmir halında olanda, tez kəsəndə istəsəmiz əyriliklər olur. Ona görə asan kəsilməsi üçün mən sobaya yerləşdirirəm. Biraz xəmir bərkir, sonra kəsirəm. Paxlavamızın üzərinə də bu rəng, paxlava rəngi əlavə etdim. Sonra mən həmin paxlavamızın xəmirindən saxlamışam. Ondan belə güllər kəsmişəm. Onu paxlavalarımızın üzərinə yerləşdirirəm. Bu cür güllərimi düzdükdən sonra bəzilərinə də gül yox, qozun özündən yerləşdirdim. Görürsünüz, qozlarımızdan yerləşdirdim. İndi mən bunların üzərinə belə sarı, qızılı rəng götürmüşəm. Buna mən bu güllərimizi zər edəcəm. Artıq paxlavalarımızın hər birini və belə güllərlə, zərlərlə üzərinə də muncuqlar yerləşdirdim. Bu muncuqlar da yeməli muncuqlardır. Şirniyyat üçündür. Yəqin ki, bütün xanımlarımız bilir. Şəkər buraya etdiyimiz muncuqlardandır. Belə bəzədim. İndi sobamıza yerləşdirək, pişsin. Paxlavamızın sobamızın içərisində bir 10 dəqiqə saxlatdıq. Üzü bərkəndən sonra mən bıçağın ucunu yağa batırıram. Sonra kəsirəm. Bunu belə kəsdikdən sonra üzərinə xəlbə kağızı keçirdirəm və qoyuram sobamızda bişməyə. Bunu ona görə edirik ki, paxlavamızın üzəri çox qızarmasın. Həzin xodda pişməlidir. Əziləyicilər,
İndi paxlavamızı sobamızın içərisindən çıxartmışıq. Beləcə nə yağını əlavə edirik. Kəsdiyimiz yerləri bir daha belə kəsib aralarına yağımızı hər tərəfli tökürük. 200 qramlıq stəkanla bir yağ əritmişəm. Onu əlavə edirik. Əzizləyicilərim, artıq mənim paxlavalarım sobadan çıxdı. İndi mən üzərinə paxlava istəyir. Şərbətimiz soyuq halda olmalıdır. Şərbətimizi əlavə edirəm paxlavamıza. Artıq paxlavamızın şərbətini əlavə edirik. Pişib, hazır olub. Əziz izləyicilərim, artıq mənim paxlavalarım hazırdır. Sobamızın içərisindən çıxartdım. Şərbətini tökəndən sonra 5 saat bizim paxlavalarımız şirədə qaldı. Şirəni tökən kimi, tökəndən sonra bayaq mən onu qeyd eləmədim. Sobamızın içərisində təkrar qoymaq olmaz. Elə şərbəti tökdüm, 5 saat qaldı. 5 saatdan sonra mən paxlavalarımı çıxartdım. Çox gözəl alındılar. İnandırım ki, sizi əsl Gəncə paxlavasının Gəncədə hazırladıq. İnanın ki, evdə soba şəraitində mecmaydan da qat-qat artıq bizim paxlavamız alındı. Mən sizə iç görüntüsünü də göstərim. 1 qram nə yapışmağı yoxdur, nə xarramağı yoxdur. Üzünə baxın, kənarlarına baxın, alt hissəsinə baxın, xına kimi qızarıb. İç görüntüsünü də kəsim, iç görüntüsünə də baxın. Görün, paxlavamız necədir. Ağızda dağılan bizim paxlavamız alındı. Görün, necədir. Baxın, içinə. Mən aralarını da sizə göstərim. 1 qram xamırıq yoxdur. Çox gözəl bizim 16 listdən, 16 list kündədən bizim belə paxlavalarımız alındı. 1 kilo qozdan. Ümid edirəm sizlər də bəyənirsiniz. Əgər bəyənirsinizsə kanalıma dəstək olun. Abunə olun. Kanalımız daha da irəli getsin. Bir daha çox sağ olun.